Ay maşallah. Allah sağlasın. Cahangir. Ay Cahangir, sen işleri yazdır, yazdır üzere. Allah sağlasın. Böyük kişi olsun. Bəli, bəli, inşallah. Allah korusun, bəd nəzərdən korusun. Gələcəkdə inşallah bizim gözəl musiqiçilərimizdən biridir Üzeyir. Mirzeyinin. Bəli, bir daha əziz qonaqlar. Möhtərəm insanlar, qohumlar, musiqiçi qardaşlar. Bir daha məclis sahibləri adından hər birinizə dərin təşəkkürümüzü bildiririk. Var olun ki, gəldi, çox gözəl iştirak elədiniz. Allah hər birinizdən razı olsun, minnətdarıq, həmişə toylarda.